Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk STEAM liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımız da fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz Hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Biz 21-ci əsr dünyasının elm və texnologiya sayəsindəki inkişaf və marağını nəzərə alaraq profil kimi texnologiya və mühəndisliyi seçdik. Biz öz hədəf konseptimizlə Azərbaycan özəl təhsil sistemində bir ilkə imza atmağı qarşımıza hədəf qoyduq. Biz elmə əzbərləyərək yox, toxunaraq öyrədirik. Çünki biz bir STEM liseyiyik. Bugünkü mövzumuz bir hədlilər və çox hədlilərdir. İlk öncə biz bir hədli və onun standart şəklindən başlayacaq. Ədəd, dəyişənlər və ya onların müəyyən natural üstü qüvvətlərinin hasilindən ibarət olunan ifadəyə bir hədli deyilir. Məsələn, 3, B, 8, X, mənfi 5, A kvadrat, 5, X, Y, 9, A kvadrat vurulsun 0, tam 10'da 5, B kvadratı, C və s. Ədəd də, dəyişən də ayrılıqda bir hədlidir. Məsələn, 3, A, 0, M, Y və s. Birinci vurğu, ədəd olmaqla müxtəlif dəyişənlərin müəyyən natural üstü qüvvətlərinin hasili şəkildə yazılmış bir hədliyə onun standart şəkli deyilir. Gördüyümüz kimi 6 A kvadrat, 3 X, Y kvadrat, 0 tam 10'da 7, M üstü 4, N kub və s. Vurmanın və qüvvətin xassələrindən istifadə etməklə biz bir hədliləri standart şəklə gətirə bilərik. Bir misalımıza baxaq. Bizdən istəyir ki, bir hədləri standart şəklə gətirək. Burada verilib 4AB kubun üstü 2 vurulsun 3A kub B. Burada birinci biz qüvvətə yüksəltmə əməliyyatından istifadə edəcəyik. Bildiyimiz kimi 4-ün kvadratı 16, A-nın kvadratı A kvadrat, B üstü 3-ün kvadratı B üstü 6 vurulsun 3A kub B. Biz burada əmsalları bir-birinə vuracaq, yəni 16 vurulsun 3, vurulsun A kvadratı A üstü 3-ə vururuq, yəni qüvvətlər toplanır. B üstü 6-nı B-yə vururuq, yenə də qüvvətlər toplanır. Nəticəmiz 48 A üstü 5, B üstü 7. Digər bir nümunəmiz 0 tam 10'da 2 B üstü 6 üstü 2 vurulsun 5 B S üstü 3 üstü 2. Yenə də biz hər iki ifadəmizi qüvvətə yüksəldəcəyik və sonra bir-birinə vuracaq. Yenə alınan nəticəmiz B üstü 14 S üstü 6 olacaq ki, bu da standart şəkilli bir hədlimizdir. Standart şəkildə yazılmış bir hədlinin ədədi vurğu bir hədlinin əmsalı, bir hədlinin dəyişənlərinin qüvvət üslərinin cəmi isə bir hədlinin dərəcəsi adlanır. Burada məsələn 18 A üstü 7 B üstü 8-də 18 bizim bir hədlimizin əmsalı, 7 üstə gəl 8, yəni qüvvətlərin cəmi isə bizim bir hədlimizin dərəcəsidir. Yəni bir hədlimizin dərəcəsi 15 olacaq. Digər bir nümunəmizə baxaq. 30 x üstü 5, y üstü 5, z, bir hədlisinin əmsalı 30, dərəcəsi isə qüvvətlərin cəmi 5 üstə gəl 5 üstə gəl 1, yəni 11 olacaq. Bizdə əgər məsələn ola bilər ki, dəyişən iştirak etməsin bir hədlimizdə, bu zaman bir hədlinin dərəcəsi 0-a bərabər olacaq. Məsələn, 5, mənfi 4, 8-də 3 və s. 0 bir hədlisinin dərəcəsi təyin olunmayıb. Bir-birinə bərabər olan və yaxud da bir-birindən yalnızca əmsalı ilə fərqlənən bir hədlilər oxşar bir hədlilər adlanır. Məsələn, görürük ki, 2A kvadratı B, 16A kvadratı B və mənfi 3A kvadratı B bir-birlərindən yalnız əmsalları ilə fərqlənirlər ki, bunlar da oxşar bir hədlilər adlanacaq. 2A kvadratı B və mənfi 2A kvadratı B isə əks bir hədlilərdir və bildiyimiz kimi əks bir hədlilərin cəmi 0-a bərabərdir. Bir hədlilərin hasili də bir hədlidir. Yeni alınmış bir hədlinin əmsalı hasildə iştirak edən bir hədlilərin əmsalları hasilinə, dərəcəsi isə onların dərəcələrinin cəminə bərabərdir. Məsələn, 8AB üstü 5 vurulsun, 3B üstü 3
vurulsun C üstü 4, bərabərdir 24, A, B üstü 8, C üstü 4. Alınan bir hədlimizin əmsalı 24, dərəcəsi isə 1 üstə gəl 8, üstə gəl 4, yəni 13 olacaq. Bir hədlinin en natural üstlü qüvvəti də bir hədlidir. Yeni alınmış bir hədlinin əmsalı, verilmiş bir hədlinin əmsalının en dərəcədən qüvvətinə, dərəcəsi isə verilmiş bir hədlinin dərəcəsinin enə hasilinə bərabərdir. Məsələn, 3 A, B, C üstü 5 üstü 3 bərabər olacaq 3 üstü 3, yəni 27, A üstü 3, B üstü 3, C üstü 5 vurulsun 3, yəni C üstü 15. Bir hədlilərdən danışdıq, indi isə çox hədli və onun standart şəklindən danışacağıq. Bir hədlilərin cəbri cəmi çox hədli adlanır. Məsələn, 8A kvadrat üstə gəl 3B kub C. Bunlar ikisi də bildiyimiz kimi 8A kvadratda 3B kub C də bir hədlidir və onların cəbri cəmi çox hədli adlanacaq. 5A üstə gəl 3B kvadrat C çıxılsın 8A kvadrat. Burada da bizim çox hədlimizi görürük. Yəni, 3 bir hədlidən ibarət olan çox hədli. Çox hədlinin təşkil olduğu bir hədlilərə çox hədlinin hədləri deyilir. Çox hədlinin əgər 2 həddi varsa, gördüyümüz kimi birinci nümunədəki kimi, bu zaman 2 hədli. Çox hədlinin 3 həddi varsa, bu zaman 3 həddi. Bu qaydayla bu cür adlandırmaq mümkündür. Çox hədlilərə oxşar bir hədliləri toplamaqla və yaxud da çıxmaqla onlara oxşar çox hədli almaq olar ki, bu prosesə çox hədlinin oxşar hədlərinin islahı deyilir. Məsələn, 6A kub B kvadrat, üstə gəl 5A B üstü 5, çıxılsın 3A kub B kvadrat, çıxılsın 2A B üstü 5. Çox hədlisini sadələşdirin, bizə deyir. Bu zaman biz oxşar bir hədliləri seçirik, hansı ki bunlar 6A kub B kvadrat və mənfi 3A kub B kvadratdır. Digər iki oxşar bir hədlimiz isə 5A B üstü 5, çıxılsın 2A B üstü 5-dir. 6A kub B kvadratdan 3A kub B kvadratı çıxacaq və üzərinə 5A B üstü 5 ilə 2A B üstü 5-in fərqini gələcəyik və nəticədə 3A kub B kvadrat üstə gəl 3A B üstü 5 alınır. Hər bir həddi standart şəkildə olan və oxşar hədləri olmayan çox hədliyə standart şəkilli çox hədli deyilir. Standart şəkilli çox hədliyə daxil olan bir hədlilərin ən yüksək dərəcəsi çox hədlinin dərəcəsi adlanır. Gördüyümüz kimi 4A üstə gəl 5B kvadratı S üstə gəl 6A kvadratı çox hədlisinin dərəcəsini tapaq. Burada birinci bir hədlinin dərəcəsi 1, ikincisinin dərəcəsi 3, yəni 2 üstə gəl 1, 3 və üçüncüsünün dərəcəsi isə 2-dir. Və biz ən yüksək, ən böyük hansıdırsa onu seçməliyik. Burada ən yüksək 3-dür. Deməli, bizim çox hədlimizin dərəcəsi 3-dür. Yenə bir misalımıza baxaq. 9x kvadratı y üstü 4, çıxılsın 5x, y üstü 5, üstə gəl 12x, y, z üstü 3, çıxılsın 2x üstü 7, y çox hədlisinin dərəcəsini tapaq. Burada da yenə görürük ki, birinci bir hədlinin dərəcəsi 6, 2 üstə gəl 4, ikinci bir hədlimizin dərəcəsi yenə 6, 1 üstə gəl 5, üçüncü bir hədlimizin dərəcəsi 5, 1 üstə gəl 1, üstə gəl 3 və dördüncü bir hədlimizin dərəcəsi isə 8-dir. 7 üstə gəl 1, 8-dir. Və burada ən böyüyü 8 olduğundan bizim çox hədlimizin dərəcəsi 8 olacaq. Digər bir misalımıza baxaq. 8x üstü 7, y üstü 4, z, çıxılsın 2x, x, y üstü 5, z üstü n, üstə gəl 3x üstü 4, y üstü 5, üstə gəl 12 çox hədlisinin dərəcəsi 16-dır. Bu zaman biz n-i tapmalıyıq. İndi bir-bir yoxlamalıyıq ki, hər bir hədlinin dərəcəsi nə qədərdir? Birinci bir hədlimizin dərəcəsi 7 üstə gəl 4, üstə gəl 1, yəni 12. İkinci bir hədlimizin dərəcəsi n-imiz buradadır, 3-də isə 4 üstə gəl 5, 9-dur və deməli biz bura baxmalıyıq. 1 üstə gəl 5, üstə gəl n bərabər olacaq 16-ya, 6 üstə gəl n 16 olduğundan n bərabər olacaq, 16 çıxılsın 6, yəni ki 10. Çox hədlilər üzərində əməllər. Çox hədlilərin cəmi, fərqi və hasili də çox hədlidir. Çox hədləri toplamaq üçün onların cəmini yazıb, mötərizələri açmaq və oxşar hədləri varsa onları islah etmək lazımdır.
Misalımıza baxaq. A kvadrat üstə gəl 5B üstü 4 çıxılsın AB və B kvadrat üstə gəl 3B üstü 4 üstə gəl 2AB çox hədlilərini toplayaq. Bu zaman hər iki çox hədlimizi mötərizə daxilində yazacaq. Sonra mötərizənin qarşısında bilirik ki, toplama işarəsi olduqda mötərizəmiz olduğu kimi açılır və mötərizəmizi olduğu kimi açıb burada oxşar toplamalarımızı axtaracaq. Görürük ki, burada oxşar toplananımız mənfi AB 2AB 5B üstü 4 3B üstü 4'dür və deməli A kvadratı olduğu kimi qalacaq. 5B üstü 4 üstə gəl 3B üstü 4 8B üstü 4 mənfi AB üstə gəl 2AB AB və üstə gəl B kvadratı olacaq. Çox hədlidən çox hədlini çıxmaq üçün çıxılanın bütün hədlərini əks işarə ilə götürüb azalanla toplamaq lazımdır. Məsələn, nümunəmiz üzərində baxaq. 4x kvadrat üstə gəl 4x üstə gəl 4 çox hədlisindən 3x kvadrat üstə gəl 3x üstə gəl 3 çox hədlisini çıxaq. Yenə biz çox hədlilərimizi mötərizə daxilində yazacağıq və biz bilirik ki, əgər mötərizəmizin qarşısında çıxma işarəsi varsa, bu zaman mötərizənin daxilindəki bütün işarələri eş işarə ilə yazmaq lazımdır. Birinci mötərizəmizi olduğu kimi açırıq. 4x kvadrat üstə gəl 4x üstə gəl 4 çıxılsın 3x kvadratı, yenə çıxılsın 3x, çıxılsın 3. Burada 4x kvadratı çıxılsın 3x kvadratı x kvadratı, 4x çıxılsın 3x x, 4 çıxılsın 3, 1 olacaq. Yəni alınan nəticəmiz x kvadrat üstə gəl x üstə gəl 1 olacaq. Bir hədlini çox hədliyə vurmaq üçün onu çox hədlinin bütün hər bir həddinə vurub alınan hədləri toplamaq lazımdır. Məsələn, 2AB vurulsun mötərizə daxilində 3A kvadratı B üstü 3, üstə gəl 4AB üstü 3, çıxılsın 7AB. Biz bu zaman 2AB-ni 3A kvadratı B üstü 3-ə vuracaq, üstə gəl 2AB-ni 4AB kubuna vuracaq, çıxılsın 2AB-ni bu dəfə də 7AB-yə vuracaq və nəticəmiz 6A kub B üstü 4, üstə gəl 8A kvadrat B üstü 4, çıxılsın 14A kvadrat B kvadrat olacaq. Çox hədlini çox hədliyə vurmaq üçün bu zaman çox hədlilərin bütün hədlərini bir-birinə vurub alınan hədləri toplamaq lazımdır. Məsələn, x üstü 4 vurulsun x üstü 4. Buradakı x və 4-ü digər mötərizəmizin daxilindəki x və 4-ün hər birinə vurub toplayacaq. X vurulsun x, x kvadrat, x vurulsun 4, 4x, yenə 4 vurulsun x, 4x, üstə gəl 4 vur 4, 16 olacaq ki, hansı ki biz orada 4x və 4x-i toplayıb, x kvadrat üstə gəl 8x, üstə gəl 16 alacaq. 3a çıxılsın b, vurulsun a kvadrat, üstə gəl ab, çıxılsın b. Vurmaq istəsək, bu zaman yenə 3A-nı digər mötərizə daxilindəki bütün hədlərə, B-ni də bütün, digər mötərizə daxilindəki bütün hədlərə vuracaq. 3A-nı vururuq A kvadratına, 3A kub, 3A-nı AB-yə vururuq 3A kvadrat B, 3A-nı B-yə vururuq, çıxılsın 3AB. Və B-ni, mənfi B-ni A kvadratına vururuq, çıxılsın A kvadrat B, mənfi B-ni AB-yə vururuq, çıxılsın AB kvadrat, mənfi B-ni mənfi B-yə vururuq, müsbət B kvadrat. Yenə oxşar toplananları islah edəcəyik, 3A kub olduğu kimi qalacaq, 3A kvadratdan A kvadratı B-ni çıxırıq, 2A kvadrat B, 3AB olduğu kimi qalacaq, mənfi AB kvadratda olduğu kimi qalacaq və B kvadratda yenə olduğu kimi qalacaq. Yenə bir misalımıza baxaq. M-in əvəzinə elə çox hədli yazın ki, M üstə gəl 3X kvadratı çıxılsın 5XY, üstə gəl 1, bərabərdir 2X kvadrat, üstə gəl 6XY, çıxılsın 2Y kvadratı bərabərliyi eyniliyi olsun. Biz bunu hesablamaq istəsək, M-i M bərabərdir. Buradakı çox, yəni biz görürük ki, bir məhsul toplananımız var, bir məlum toplananımız çox hədlidir və cəm də yenə bir çox hədlidir. Bu zaman biz məhsul toplananı tapmaq üçün cəmdəki çox hədlidən digər məlum olan çox hədlinə çıxmaq lazımdır. 2x kvadrat üstə gəl 6xy çıxılsın 2y kvadratı çıxılsın 3x kvadrat çıxılsın 5xy üstə gəlsin 1.
Yenə mötərizəmizin qarşısında çıxma işarəsi olduğu üçün daxilindəki işarələr dəyişəcək, əks işarəyə çevriləcək. Birinci mötərizəmizi isə olduğu kimi açacağıq. 2x kvadrat, üstə gəl 6xy, çıxılsın 2y kvadrat, çıxılsın 3x kvadrat, üstə gəl 5xy, çıxılsın 1. Yenə oxşar toplamlarımızı islah edirik. 2x kvadrat çıxılsın, 3x kvadrat, mənfi x kvadrat, 6xy üstə gəl 5xy, 11xy və mənfi 2y kvadrat olduğu kimi qalır, mənfi 1 də həmçinin. Çoxhədlilərin üzərindəki əməllərdən sonra alınan çoxhədlinin qüvvətinin hesablanması qaydaları. Burada bizim 3 qaydamız var. Birincisi, dərəcələri müxtəlif olan çoxhədlilərin cəminin və ya fərqinin dərəcəsi daha yüksək dərəcəli çoxhədlinin dərəcəsinə bərabər olacaq. Çoxhədlilərin hasilinin dərəcəsi isə verilmiş çoxhədlilərin dərəcələrinin cəminə bərabər olacaq. Bir nümunə üzərindən baxaq. Dərəcələri uyğun olaraq 6 və 7 olan 2 çoxhədlinin cəminin dərəcəsi 7-yə, çünki burada bizim böyük dərəcəmiz 7-yə bərabərdir. Hasilin dərəcəsi isə 6 üstə gəl 7, yəni 13-ə bərabərdir. Dərəcəsi n olan çoxhədlidən, m-ci dərəcədən natural üslü qüvvəti olan çoxhədlinin dərəcəsi n vurulsun n-ə bərabərdir. Məsələn, nümunəmizə yenə baxaq. 5a üstü 6, b üstü 4 çıxılsın. 2a üstü 4, b üstü 4 çıxılsın. 16 çoxhədlisinin dərəcəsi n bərabərdir 10 olduğundan. Niyə? Çünki 6 üstə gəl 4, 10. 4 üstə gəl 4, 8 və biz böyüyü götürürük 10. Onun n bərabərdir 4 dərəcədən qüvvəti, yəni mötərizə üzərindən 4, çoxhədlinin dərəcəsi n vurulsun n olduğundan 10 vurulsun 4, yəni ki 40 olacaq. Və sonuncu misalımıza baxaq. 4x üstü n üstü üstə gəl 3, çıxılsın 2x üstü 3n üstə gəl 8 üstü 5 çoxhədlisinin dərəcəsi 90-a bərabər olarsa n-i tapın. Bu zaman biz görürük ki, çoxhədlisinin dərəcəsi 90-a bərabər olur deyir və biz bilirik ki, qüvvətə yüksəldərkən bizim həddimizin qüvvəti ilə vurmaq lazımdır. Məsələn, x üstü, n üstü 3-ü 5-ə vurmalıyıq, 3n-i də 5-ə vurmalıyıq və biz bilirik ki, 3n-i 5-ə vuranda 15n alınır ki, bu bizim çoxhədlimizin dərəcəsi olacaq. 3n vurulsun 5, yəni 15n bərabərdir 90, buradan alırıq ki, n bərabərdir 90 bölünsün 15, yəni ki, 6. Bugünkü mövzumuz birhədlilər və çoxhədlilər idi. Əziz tamaşaçılar, dərs saatı verilişi Hədəf Liseyi və Hədəf kurslarının dəstəyi ilə hazırlanır. Xatırladaq ki, Hədəf Liseyi Azərbaycanın ilk istəyam liseyidir. Burada dərslər gör, toxun, et prinsipi əsasında aparılır. Artıq Abşeron filialımızda fəaliyyətdədir. Hədəf Liseyinin hər iki filialına qeydiyyat başlayıb. Biz hədəf kursları olaraq 10 filialımızla xidmətinizdəyik. Son 4 ildə ölkə birincilərini yetişdirmək bizim işimizin göstəricisidir. Hədəfiniz böyük olsun. Sağ olun.